Bir təmsil oxuyurdum, maraqlı bir şey oxudum. Bir qoca dayanmışdı çayın çay daşının üstə oturub belə fikirləşir. Hərdən özün qınayır, qoca kişidir. Hərdən özün vəziyyətdən çıxardı, deyir, yox sən səhv eləməmisən. Biraz keçir yenə qınayır özünü, sən düz eləmədin. Deyib təmsildir də. Deyib yanından bir dənə qarışqa keçir. Görür qarışqa sürətlə keçir. Deyib belə hara tələsirsən sən? Deyir tələsirəm də eşitmişəm filan şəhərdə meşə yanır, orada da bir dostum var. Gedim çatdırım özümü. Deyir qoca gülür. Deyir bədbəxt. Sən bu yerişlə haçan çatacaqsan ki ora? Sən çata bilmərsən ora. Nəyə gedirsən belə ora? Sən çatanda o kül olacaq, yanacaq orada, meşə yanır özdə. Üzün tutur qocaya deyir, vallah mən bilirəm də mən çatmayacağam ora. Amma mən ona görə tələsirəm ki, vicdansız olmayım. O orada yananda mən ayağımı ayağımın üstünə qoymayım. O bir dəfə yanacaq, sonra mən ömrümün axırına qədər yanacağam. Heç olmasa qol yol yeriyim. Sabah vicdanım mənə deyəndə sən neynədin? Mən deyərəm ayağımı ayaq üstümə qoymamışdım, oturmamışdım o yananda. Gedirdim, çatdırım, çatdıra bilmədim özümü. Bu vicdan qoymur axı məni yaşamağa. O ac mən tox olmur axı bu. O çətinlikdə mən rahatçılıqda bir yeriyim də bir yerdə keyflə damaqla yaşamayım. Axı məni vicdan yandıracaq bir ömür qoca qayıtdı düz deyirsən. Dedi nə olub ki? Dedi mən də elə bax 50 ildə o vicdan məni yandırır. Bir vaxt mənə dostum köməyə çağırdı, biganə qaldım. İndiyə necə oturmuşam çay daşının üstündəyəm, başımı vururam ki, bəlkə gedəydim, heç olmasa bir iş görəydim. Sabah deyərdim ki, nəsə iş görmək istədim, alınmadı. Nəsə bir iş görmək istədim, alınmadı. Din nə deyir? Deyir xidmət elə. Hər gün haqqa yar ol. Haqqın yanında ol. Öz işini məsuliyyətlə götür boynuna. Hərə öz işində məsuliyyətli olsun, az bir iş götürsün, eybi yoxdur. Hərə öz işində məsuliyyətli olsa, hər şeyimiz əldə olub gedər. Hərə bir dinin qulpundan yapışsa, biri o yanda, biri bu yanda, biri o yandan xidmət eləsə, biri bu yandan xidmət eləsə, hamı xidmət eləsə, onda dinimiz gedər qabağa. Gəlin bir yerdə hərə öz işini boynuna götürən, düşəni götürsün, o məsuliyyəti daşısın, o məsuliyyəti olduğu kimi çatdırsın hədəfə, onda olacaq bəli dinə xidmət.